Master turnirinin final mərhələsinin ikinci maçında Azərbaycan şahmatçısı Teymur Rəcəbov Ermənistanlı Levon Aronyanla görüşəcək. Artıq birinci maçda şahmatçımız öz rəqibini 2.5-1.5 hesabla məğlub edib. Rusiya sübməramlarının himayəsi ilə Qarabağa qaytarılmış ermənilər xaricə köçmək üçün sərhədlərin açılmasını gözləyir. Onlar qeyd edib ki, 2021-ci ilin yazına qədər Qarabağ müstəqil bir dövlət statusu almasa, Ermənistana və ya Rusiyaya birləşməsə, onlar köçmək məcburiyyətində qalacaqlar. Bu barədə moderator az saytı Rus mətbuatına istinadən xəbər verir. Türkiyədə koronavirusu tez bir zamanda müəyyən edən test hazırlanıb. Belə ki, bundan sonra sitikdən götürülən nümunə əsasında COVID-19-u 15 saniyə müəyyən etmək olacaq. Həm sağlam, həm də koronavirusu yoluxmuş adamlar üzərində aparılan testin 96% effektiv olur. Artıq yeni testin tətbiqi üçün Türkiyə Səhiyyə Nazirliyi lisenziya verib. Şuşanın almasında iştirak edən xüsusi təyinatlı qüvvələrin giziri ADD Hacıyev avtomobil qəzasına düşüb. Onun telefonu və pulu uğurlanıb. Bununla bağlı Yasamal rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi qaldırılıb. Hazırda istintaq tədbirləri davam etdirilir. Gizirin vəziyyəti isə orta ağırdır.